Bakı Global Forumu dünyanın müxtəlif ölkələrindən olan müdrik və təcrübəli insanların fikir mübadiləsi aparmaq, bir-birini dinləmək və bu təcrübədən nəticə çıxarmaq üçün bir araya gəldiyi mühüm platformadır. Yekun olaraq bütün bunlar iki platformada öz əksini tapmalıdır. Birincisi, milli platformadır. Çünki hər bir ölkə öz problemləri barədə düşünməlidir. Global Bakı Forumu çox sayda görkəmli insanı bir araya gətirməklə dünyanın bütün regionlarına açıq mesaj verir. İkinci məqam, əlbəttə ki, beynəlxalq təşkilatlardır. Bizim haqqında danışdığımız bəzi məsələlər Ümumdünya Ticarət Təşkilatının fəaliyyət sahəsinə daxildir. Bu mənada təhsilin, səhiyyənin, su təchizatının təkmilləşdirilməsi kimi məsələləri qeyd etmək olar.